إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد أبل أزبد لك الرشار هرب نزيز الله سلام الله سلام نيرام السلام عليكم ورحمة الله Deməli, biz bu günləri Qaşiyə surəsinin sonuncu ayələrindən danışacaq inşallah. Və Uca Allah Sübhana və Teala Qaşiyə surəsinin əvvəllərində və ilk başlanğıc ayələrində iki qism insanlar barəsində danışır. Qaşiyə ümumiyyətlə qiyamət gününün adlarındandır. Və Uca Allah Sübhana və Teala o gündə iki qism insanlardan danışır. Bir, üzü zillət içərisində, zəllik içərisində olan və ikincisi isə üzü gülən qismlər var. Üzü zillət içərisində olanlar cəhənnəm əhlidir və onlara zəncirləri, qandalları daşımaq əmr olunacaq və bununla mükəlləf olunacaqlar və bu da onlar üçün amilətün nasib olacaq. Yəni, üzücü, yorğun insanı üzən, insanı əldən salan bir iş olacaq onlar üçün. Onları daşımaq. Və sonra sözü Allah Sübhanahu wa Taala üzləri gülənlər barəsində danışır. Ucuhun yevmi idin na'imə. O gün üzləri gülənlərə gəldikdə isə onlar uca cənnətlərdə və həmçinin onlar üçün gözəl xalçalar, gözəl döşəkçələr və sər. Uca Allah Sübhanahu wa Taala bu nemətlər barəsində danışır və sonra isə Uca Allah Azza və Cəllə danışır dəbənin yaradılışından, yerin yaradılışından, səmanın necə dikəlməsindən və həmçinin də dağların necə qurulmasından danışır. Və sonra Uca Allah Sübhanahu wa Taala növbəti ayda buyurur ki, Muhammed sallallahu aleyhi ve sellemə fəzəkkir. Yəni Uca Allah Sübhanahu wa Taala peyğəmbərinə buyurur ki, xatırlat. Yəni Allah Rəsulu sallallahu aleyhi ve sellem bütün bəşəriyyətə gəlmişdi və bütün topluma gəlmişdi və ona görə də Peyğəmbər sallallahu aleyhi ve sellem hər bir məkanda, hər bir halında bütün insanlara bir xatırladan idi. Həmçə ondan sonra gələn Raşidi xəlifələri, o fəzilətli insanlar elmdə, əməldə, dəvətdə Peyğəmbər sallallahu aleyhi ve sellemin yolunu tutub gedən insanlar da onlar da bir xatırladan idilər. Zikr əhli idilər. Çünki həqiqətən də zikr insana fayda verir. Necə ki, Uca Allah Sübhanahu wa Taala buyurur ki, فَإِنَّ الذِّكْرَ تَنْفَعَ الْمُؤْمِنِينَ Həqiqətən də zikr müminlərə fayda verir. Lakin bu Peyğəmbər sallallahu aleyhi ve sellemin xatırlatmasında kimlərsə fayda götürdü, kimlərsə götürmədi. Götürməyən insanlar müsəlman olmayanlar idilər və kafir qövmlər idilər ki, o xatırlatma onlara heç bir təsir göstərmədi. Lakin müsəlman, mümin bəndələri isə Peyğəmbər s.ə.v. xatırlatması təsir göstərdi. Çünki xatırlatmada dedik ki, bir fayda var. Əgər insana bir məsələ barəsində xatırlatma edilirsə, ona bir məsələ barəsində tövsiyə, nəsihət edilirsə, həmən insan bundan heç bir fayda çıxartmırsa və həmən insanın imanı artmırsa, deməli insan nəfsini ittiham eləməlidir. Ki, ola bilsin, onun imanı naqisdir. İmanı zəifdir, yaxud da faydanı eşitmək istəmir, xatırlatmanı dinləmək istəmir. Ona görə hər bir müsəlman çalışmalıdır ki, əziz qardaşlar, hər bir məkanda, hər bir zamanda xeyir verən insan olmalıdır, bərəkətli olmalıdır. Harada olursa olsun çalışmalıdır ki, xeyir versin. Çünki Uca Allah Sübhanahu wa Taala bu ki, xatırlat, həqiqətən xatırlatma möminlərə fayda verir. Ona görə də biz, yəni, qohumlarımızın, əqrəbalarımızın, dostlarımızın, tanışlarımızın yanında olduğumuz zaman çalışmalıyıq ki, onlara Allahın ayələrini və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem hədislərini xatırladaq. Ola bilsin ki, onlar bundan fayda götürsünlər. Ola bilsin ki, onlar bu ayələrdən bu hədisləri nəticə çıxartsınlar. Çünki bu Peyğəmbər sallallahu aleyhi ve sellemin əziz qardaşlar bir yolu idi. Uca Allah Sübhanahu wa Taala onu bununla mükəlləf eləmiş. Ey Muhammed, sən xatırlat, sən fayda verməyə çalış. Əlbəttə ki, hidayət Allahın əlindədir.
Lakin insan əlini üzməli deyil insanlara fayda çatdırmaqdan. Uca Allah Subhanahu wa Taala bu ki, leysa aleyke hudahum. Onların hidayəti sənə aid deyil. Yəni onların qəlbinə müvəffəqiyyət hidayətini salmaq, o müvəffəqiyyəti salmaq sənlik deyil, o Allah'a aiddir. Və sonra isə vəlakinnallahi yehdi men yəşə. Allah istədiyin doğru yola yönəldir. Müvəffəqiyyət isə deyir ki, Allah'a aiddir. Ona görə də Allah Resulullah sallallahu əleyhi və səlləm həyatının əvvəlindən ta sonuna qədər ölənə qədər daima xatırlatma ilə məşğul idi. Hətta ölüm yatağında belə deyir ki, əssalâ, əssalâ və mə mələkət əymənukum. Namaz, namaz, əlinizin altında olanlardan diqqətli olun. Yəni Allah Resulü sallallahu əleyhi və səlləm hətta ölüm vaxtında belə, ölüm ayağında belə faydalan, xatırlatmaqla, zikrlə məşğul idi. Ona görə də biz, əziz qardaşlar, Peyğəmbər sallallahu əleyhi və səlləm bu həyatından ibrət götürməliyik. Ona görə də Allah Resulü sallallahu əleyhi və səlləm peyğəmbərlik göndəriləndə Allah Subhanahu wa Taala Allah Resulü sallallahu əleyhi və səlləm buyurdu ki, "Qum fəəndir. Ey Muhammed, qalx və qorxu." Ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, yəni ölümü həyatının əvvəlindən axırına qədər dəvət ilə məşğul idi və zikrlə məşğul idi, xatırlatmaq ilə məşğul idi. Və Allah Resulü sallallahu əleyhi və səlləm yəni hər bir yerdə çalışırdı ki, insanlara faydalı olsun, xeyirli olsun, mənfəətli bir insan olsun, mübarək bir insan olsun. Onun gibi biz hər birimiz Allah Resulü sallallahu əleyhi və səlləm bu yolundan biz nümunə götürməliyik və Allah Resulü sallallahu əleyhi və səlləmi özümüz üçün bir örnək tutmalıyıq. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləm ona peyğəmbərlik verilməmişdən qabaq, hətta onu qovmu ən əmin insan, ən doğru, ən dürüst insan kimi tanıyırdılar. Allah Resulü sallallahu aleyhi ve sellem peyğəmbərlik verilməmişdən qabaq onu çağırırdılar ki, Muhammed gəlib bizim aramızda hökm versin. Hətta Kəbənin yəni inşası zamanı müşriklər o zaman iman gətirməyənlər Allah Resulü sallallahu aleyhi ve sellem seçirlər ki, o gəlsin, seçsin və desin ki, kimlər Kəbəyə qara daşı yerləşdirsin. Və Muhammed sallallahu aleyhi ve sellem çağırırlar. Və Allah Resulü sallallahu aleyhi ve sellem əmr edir ki, bir rida gətirsinlər, bir parça gətirsinlər və o parçanın içərisində o daşı qoysunlar və o parçanın hər bir tərəfindən qəbilənin müəyyən şəxsləri tutub o daşı Kəbəyə yerləşdirsinlər. Və Allah Resulü sallallahu aleyhi ve sellem insanların arasında belə əmin insan idi. Ona risalət verilməmişdən qabaq, amma risalət veriləndən sonra, peyğəmbərlik ona veriləndən sonra həmin insanlar tamamilə dəyişdilər. Və Peyğəmbər sallallahu aleyhi ve sellemi yalancı və həmsə sehirbaz, kahin, şair, məzun deyərək ona ləqəblər qoşmağa başladılar. Hansı ki, Muhammed sallallahu aleyhi ve sellem peyğəmbərlik verilməmişdi, amma onların içərisində ən əmin insan idi, ən etibarlı insanlardan biri idi. Amma artıq İslamı qəbul etdikdən sonra, artıq onun qəlbi İslamla genişləndikdən sonra, köksü İslamla genişləndikdən sonra artıq insanlar başladılar Allah Resulü sallallahu aleyhi ve sellemə üz çevirməyə. Ona görə də əziz qardaşım, sən dəvət etdiyin zaman yəni sıxılma və heç vaxt kədərlənmə və heyfislənmə. Hidayət verən Allahdır. Onlar səndən üz çevirsələr də belə yenə də sən dəvətindən qalma. Yenə də sən irşadından, yenə də sən yönəltməyindən, yenə də sən fayda verməyindən qalma. Və hətta Allah Resulü sallallahu aleyhi ve sellem yəni biz onun həyatına baxsaq, hətta Peyğəmbər sallallahu aleyhi ve sellem ən yaxın qohumlara belə iman gətirmirlər. Lakin Peyğəmbər sallallahu aleyhi ve sellem onlara ən faydalı insan idi, istəyirdi ki, onlara hidayət olunsunlar. Lakin Uca Allah Subhanahu wa Taala buyurur ki, "İnnəkə lə təhdi mən əhbəb." Ey Muhammed, sən sevdiklərinə hidayət verə bilməzsən, həqiqətən hidayət verən Allahdır. Yəni o hidayəti qəlbə yerləşdirən, müvəffəqiyyət hidayətini qəlbə yerləşdirən Allahdır. Sən insanları yönəldənsən, amma yerdə qalanlar isə Allah'a aiddir. Məlik, sonrası Uca Allah Subhanahu wa Taala Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, "Ləstə əleyhim bi musaytir." Ey Muhammed, sənin onlar üzərində heç bir sultanlığın yoxdur. Onların üzərində sultan olan, həqiqi hökmdar olan Uca Allah yalnız mənəm. Yalnız Uca Allah Subhanahu wa Taala'dır. Sən yalnız risaləti çatdıransan, sən yalnız təbliğ edənsən, sən yalnız mübəlliğsən ey Muhammed. Və sonrası Uca Allah Subhanahu wa Taala Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, "İllə mən təvəllə və kəfər." Sən satdırandan sonra, sən risaləti təbliğ edəndən sonra kimsə üç sevirərsə, kimsə küfr edərsə, "Fəyüəzibuhullahu əl-əzəbəl-əkfər." Uca Allah Subhanahu wa Taala ona əzab verər və özü də ən böyük əzabla onu cəzalandırar. Və ona görə də üç sevirmək, alimlər buyurur ki, insanın üç sevirməsi haqqdan üç sevirməsidir. Və həmçinin haqqı qəbul etməməsidir,
haqqı eşitməməsidir. Hətta haqqı qulaqları ilə eşitsə də belə qəlbi ilə onu dinləməməsidir. Ona görə düzə Allah Subhanahu wa Taala bu ki: "Eyyuhellezine amanu ati'ullaha ve rasulahu." Ey iman gətirənlər, Allah'a və Rəsuluna itaat edin. "Və la tawallu anhu və entum tesma'un." Siz eşitdiyiniz halda ondan üz çevirməyin. Qulaqlarınızla bunu eşidirsiniz, lakin bunu eşitdiyiniz halda haqqdan üz çevirməyin. "Ve la tekunu kellezine qalu semi'na ve hum la yesma'un." O insanlar kimi olmayın ki, onlar dedilər ki, biz eşitdik, lakin onlar əslən eşitməmişdilər. Yəni onlar əslən Allah'a və Rəsuluna boyun əymədilər. Zahirən eşitdilər, zahirən qulaqları bunu eşitdi, amma daxilən qəlbən isə onlar Allah'a nə də Rəsuluna boyun əymədilər. Ona görə insan haqq gəldiyi zaman yəni üz çevirməli deyil. Haqq gəldiyi zaman onu dərhal qəbul etməlidir. Həmçinin Uca Allah Subhanahu wa Taala buyurur ki, küfr edənlərə gəldikdə isə, küfr edən insanlar isə təşəbbüllük göstərənlərdir. Hansı ki onlara haqq gəlir, lakin təşəbbüllükləri uzvatından bunu qəbul etmək istəmirlər. Uca Allah Subhanahu wa Taala belələri barədə buyurur ki, Allah onlara əzab verəcək, özü də ən böyük əzabı. Sonra Uca Allah buyurur ki, inna ileyna iyabahum. Həqiqətən onların qayıdışı bizə olacaq. Onların hər bir məxluqatın qayıdışı o gün bizə olacaq. Hər bir məxluqat o gün bizə qayıdacaq. Nə qədər ömrü uzansa da, 60 il, 70 il, 80 il, 90 il, 100 il yaşasa da belə yenə də sonda bizə qayıdacaq. Rahim Allah buyurur ki, ey insan, ey müsəlman qardaşım, o gün üçün hazırlıq gör və o günə hazırlaş və insan bilməlidir ki, o gün Uca Allah Subhanahu wa Taala onu, yəni Allah ilə onun arasında heç bir tərcüməsi olmayacaq. Uca Allah Subhanahu wa Taala onu danışdıracaq və insan o gün sağına baxacaq, yalnız əməllərini görəcək. Soluna baxacaq, yalnız işlədiyi əməlləri görəcək və qabağına baxacaq, ancaq cəhənnəmi görəcək. Və sonra isə Peyğəmbər sallallahu əleyhi və səlləm cəhənnəm barəsində bu ki, "Fəttəqun nar və ləu bi şiqqə təmrə." Xurmanın yarısı qədər də olsa özünü cəhənnəm ateşindən xilas edin. Cəhənnəm ateşindən qorunun. Ona görə də əziz qardaşlar, biz hər birimiz qiyamət günü aləmlər Rəbbinə təkliyə çəkiləcək və aləmlər Rəbbinə sorğu-suala çəkiləcək və müsəlmanın sorğu-sualına gəldikdə isə Uca Allah Subhanahu wa Taala onun günahlarını xatırladacaq və deyəcək ki, sən filan vaxtı bu günahı işləmişdin. Filan yerdə filan əməli, filan günahı etmişdin. Hətta o müsəlman, mömin kəs artıq günahlarını iqrar edəcək və bunları etiraf edəcək. Oca Allah Subhanahu wa Taala ona deyəcək ki, artıq elə hesab edəcək ki, artıq həlak oldu. Bundan o tərəfəsi yoxdur. Lakin Oca Allah Subhanahu wa Taala ona buyuracaq ki, "Qad satartuha alayka fid-dunya və ana aghfiruha laka al-yawm." O gün sənin günahlarının üstünü örtdüyüm kimi bu gün də sənin günahlarından keçirəm. Və sonra isə Uca Allah Subhanahu wa Taala buyurur: "Thumma inna alayna hisabahum." Sonra isə onların hesabı bizə aiddir. Alimlər buyurur ki, yəni burada hesab deyildiyi zaman möminin hesabı ondan ibarətdir ki, Uca Allah Subhanahu wa Taala günahlarını onun qabağına qoyacaq və məqsəd olacaq ki, o bu günahları etiraf etsin, iqrar eləsin. Sən filan yerdə filan əməl etmişdin, filan vaxtı filan günah etmişdin. Və sonra Uca Allah Subhanahu wa Taala onun bütün günahlarını beləliklə bağışlayacaq. Amma kafirin hesabına gəldikdə isə kafirin hesabı ondan ibarət olacaq ki, Uca Allah Subhanahu wa Taala onun deməli bütün əməllərini, etdiyi günahları ona sayacaq və həmin insan da, həmin kafir də bu günahları etiraf edəcək və bunları iqrar edəcək. Və sonra Uca Allah Subhanahu wa Taala bütün məxluqatın qarşısında nida edərək deyəcək ki, çağırar deyəcək ki, "Həulə illədinə kədəbu alə rabbihim." Bu insanlar Rəblərini təkzib edən insanlardır. "Ələ lənətullah alə zalimin." Bilin, agah olun ki, Allahın lənətə zalimların üzərinədir. Və bu da kafirlərin hesabıdır qiyamət günü. Və sonda isə bu surə, Qaşiyə surəsi və bir də Ələ surəsi, hansı ki bundan əvvəlki surədir. Allah Rəsulü sallallahu bu surələri cümə günü oxuyardı cümə namazında və həmçinin də bayram namazlarında bu surəni oxuyardı. Və həmçinin Allah Rəsulü sallallahu cümə günü və bayram namazlarında
Qaf surəsini, Qamar surəsini də oxuyardı. Sünnə odur ki, insan cümə günü, cümə namazında bacarırsa, Ələ surəsini və Qaşiyə surəsini oxusun. Və bu da Qaşiyə surəsinin son ayələri barəsində olan qısa və müxtəsər təfsir idi və ayələrin qısa izahı idi. Allahdan istəyirəm ki, Allah bizi eşidib faydalanan qullarından etsin. Bizi Allah Subhanahu wa ta'ala bizi cəhənnəm ateşindən qorusun. Bizi Allah Subhanahu wa ta'ala bizi cənnət əhlindən etsin. Subhanakallahumma hamdik. Eşhedü en la ilahe illa ent. Estağfiruke ve etûbü ileyk.